alimlər insanların daha çox hansı heyvanlardan öldüyünü açıqlayıb. İldə ən az insan, yəni cəmi 4 nəfər köpək balığından, ildə 1 milyon insanı isə ağcaqanadlar öldürür. İldə 11 nəfər aylardan, 18 nəfər inəklərdən dünyasını itirir. Alimlərin statistikasına əsasən 30 min insan itlərin dişləmə səbəbindən, 100 min insan ilanlardan ölür. Siyahıda birinci sırada ilbiz və ağcaqanadlardır. Onlara görə ildə 1 milyon insan infeksion xəstəliklərə yoluxur və həyatını itirir.